Türk dünyasının ortaq əlifbası komissiyasının təşəbbüsü ilə Bakıda 3-cü iclas keçirilib. Dil sahəsinə cavabdeh nümayəndələrin iştirak etdiyi iclasın əsas məqsədi ortaq əlifba ideyasının hazırlanmasında irəliləyişlərin müzakirəsi və onun inkişaf etdirilməsi üçün növbəti addımların müəyyənləşdirilməsi idi. Tədbirdə türk dillərinin özünə məxsus fonetik xüsusiyyətlərini dəqiq və aydın ifadə edən ortaq əlifba üzərində razılığa gəlinməsi və bu yolla dillərin inkişafının və qarşılıqlı əlaqələrin təşviqi müzakirə olunub. İclasda çıxış edən Elm və Təhsil Naziri Emin Əmrullayev iclasın əhəmiyyətindən danışaraq türk dilləri arasında ortaq əlifbanın yaradılmasının vacib olduğunu vurğulayıb. Gözləyirik ki, komissiyanın hər bir üzvü bu əlifba çox önəmli olan var.